Ölkədə sərt karantină rejiminin bərpası nəzərdə tutulur. Oxu 24 kommun məlumatına görə, bunu bu gün Nazirlər Kabineti yanında operativ qərargahın təşkil etdiyi mətbuat konfransında Təbibdə İdarə Heyətinin sədri Ramin Bayramlı bildirib. Ramin Bayramlı qeyd edib ki, yalnız lokal ərazilərdə sərt karantin rejiminin tətbiqi gündəmdədir. Eyni zamanda aktiv yoluxma halları 200 nəfərin üzərində olmağa davam edir. Həftə sonu və bayramlarda məhdudiyyətlər tətbiq oluna bilər, deyə bildirib.